Salam sənə ərgən. Bu videoya niyə gəldiyini bilirəm. Çünki bu videoda Azərbaycanda ərgənliyin necə çətin olduğunu, ərgənlərin neçə yerə bölündüyünü, cəmiyyət versiya ərgənləri və öyrənmək istəyəcəyin daha bir çox şey danışacağam. Çayını falan al, rahatca əyləş. Çünki bu videodan məmnun qalacaqsan. Ərgənlik ən pis dövrümüzdür. Pis hiss edirsən, gün boyu qəribə, əsəbi, depressiv, yalnız hiss edirsən. Bundan qurtulmanın tək yolu isə ərgənliyin keçməsini gözləməkdir. Bu pis dövrün üzərinə bir də cəmiyyətimiz gəldikdə işlər daha da qarmaşıqlaşır. Bunu artıq qəbullanmalıyıq. Bizim cəmiyyətimizdəki böyük bir şəxs özündən kiçiklərə qarşı həmişə nalayiq yanaşır. Özünü onlardan üstün görür, onların fikirlərinə dəyər vermir. Ərgənlikdə də duyğuları qarma-qarışıq olan uşaq bu hadisələri içinə atır. Bu içinə atma isə əsəb olaraq geri dönür. Belə olduqda ailədə problemlər yaranır və çox təəssüf ki, ailə də uşağın ərgənlik dövrünü vecinə almadan daha da üstə gedir. Təbii ki, bu dediklərim hər ailə üçün keçərli deyil, amma ətrafımda nəzərdən keçirdiyim insanların ailələrinin əksəriyyəti və ümumiyyətlə Azərbaycanda bir çox ailə bu şəkildədir təəssüf ki. Bu yükləri qaldıra bilməyən ərgənlər isə özlərinə yeni tiplər qazandırırlar. Bu tiplər əsasən 3 yerə bölünür. Gəlin bu tipləri analiz edək və görək siz hansı tipsiniz? Səhərə telefonla başladınız, ayağa qalxıb biraz deyindiniz, sonra yemək yeyib, ailənizlə dalaşdıqdan sonra çölə çıxdınız. Ailəniz sizə qarşı soyuqdur. Sizdə bu travmadan ötəri dəyişikliklər olmağa başlayır. İçərinizdə qəribə bir şəkildə egoistlik duyğusu qabarmağa başlayır. Siz də bir gün TikTokda gəzərkən o videoları görürsünüz. Əla deyirsiniz. Nə edəcəyimi tapdım. Geyiminizi, saçınızı dəyişirsiniz. Ailənizdən sevgi görmədiyiniz üçün sevgini məcbur bir şəkildə axtarır, qızları narahat edirsiniz. Təbriklər, artıq yalnız da deyilsiniz. Ətrafınızda sizin kimi insanlar gəzməyə başlayır. Necə olursa cibinizdə bıçaq belə sipan olur. Bu gücdən istifadə edərək zəifləri əzir, şəxsiyyətinizdən belə kiçik olan egonuzu təhrik edirsiniz. Artıq o ailəsindən uzaq qalmış, yalnız uşaq deyilsiniz. Çünki sizin kimilərin bir adı var artıq. Zəif olduğunuzu bilirsiniz. Bu etdiklərinizdən bəlkə də iyrənirsiniz. İnsanların bir çoxu sizi görüb yolunu dəyişir. Amma əslində onlar bilmirlər. Siz sadəcə ailəsindən dəyər görməyən, incinmiş bir uşağın ego pərdəsinə gizlənmiş halısınız. Ümid edirəm bu videodan sonra dəyişmək üçün addım atacaqsınız. Səhər oyandın, özünə belə gəlməmiş dərslərinin başında oturdun. Həyatının mərkəzi ümumiyyətlə hər şeyi dərsdir. Gün ərzində dərs oxumaqdan başqa heç bir şey etmirsən. Niyə? Çünki ailən sənə dərs oxumağın bütün qapıları üzünə açacağını deyib. Bununla kifayətlənməyib, sənə dərs oxuduğun, yaxşı qiymətlər aldığın vaxt sevgi göstərib, pis qiymətlər aldığın vaxt o sevgini geri çəkiblər. Sən də onların sevgisini qazanmaq üçün sadəcə oxuyursan. Dostun yoxdur, hobin yoxdur. Artıq o qədər evdə qalıb dərs oxumusan ki, qırağa belə çıxmaq istəmirsən. İnsanlar ünsiyyət qura bilmirsən. Amma narahat olma. Nəhayət ki, universiteti bitirib iş taparaq azad ola bilərsən. Bəli, taleyim beləymiş. Həyatım boyunca sadəcə dərs oxuduğum üçün bir bacarığım yoxdur. Buna görə obada kasser işləyirəm. Amma ən azından ailəmin sevgisini qazana bilmişəm. Bundan sonra nə olar? Vecimə deyil. Sözün düzü yaşamağın dəyərli olduğunu belə düşünmürəm. Mən 3-cü tipəm. 1-ci və 2-ci tipləri görmüşəm. Dərslərimi oxuyuram, amma əlavə məşğuliyyətlərim var. Hobilərim çoxdur. Günümü dolu-dolu, maraqlı keçirirəm. Sevdiyim işlə məşğulam. Həyatımdakı hədəflərim dəqiqdir və bu hədəfləri özüm seçmişəm. Çox sosial birisi deyiləm. Daha çox özüm kimi insanlarla yaxınçılıq qururam, amma Azərbaycanda bizim kimilərdən çox azdır təəssüf ki. 1-ci tipdən nifrət edirəm. 2-ci tiplərlə danışa bilmirəm. Çünki danışmaq istəmirlər. Sadəcə dərs oxuyurlar. Mən də onların tam ortasındayam. Nə çox dərs canlıyam, nə də çox avara. Hər şey yerli yerində edən normal bir insana və çox gülməlidir ki, canım ölkəmdə normal insanlara qəribə gözlə baxılır. Mən hədəflərimi başqaları ilə paylaşmıram, çünki onlar gülürlər. Sözün düzü vecimə belə deyil artıq. Mənim vecim olan sadəcə özüm və sevdiklərimdir. Ərgənlər olaraq bir-birimizi tiplərə ayırmağı dayandırmalıyıq artıq. Başqa insanların zövqlərindən təsirlənərək onlar kimi yaşamağı buraxmalıyıq artıq. Çünki bizim bu həyatdakı yeganə məqsədimiz bu kaosla dolu dünyada öz varlığımızı yaratmaqdır. Cəmiyyət və ailə iplərindən qurtulub öz mənliyimizə qovuşaq. Biz özümüzü kəşf edək, başqalarının zövqlərini yox, azad və sakit yaşamağımızın yeganə açarı yenə özümüzdədir.